Qubadlı rayon icra hakimiyyətinin təşkilatçılığı ilə Sumqayıt şəhəri 28 may mədəniyyət evində Konstitusiya və suverenlik ili çərçivəsində 28 may müstəqillik günü münasibətilə tədbir keçirilib. Tədbirdə Qubadlı rayon icra hakimiyyətinin başçısı Malik İsaqov, hüquq mühafizə orqanları, Yeni Azərbaycan Partiyası Qubadlı rayon təşkilatının rəhbərliyi, rayon icra hakimiyyətinin məsul şəxsləri, idarə müəssisə təşkilat rəhbərləri və ictimaiyyət nümayəndələri iştirak edib. Tədbirdə məruzə ilə çıxış edən Qubadlı rayon icra hakimiyyəti başçısının müavini Xoşqədəm Aliyeva qeyd edib ki, Azərbaycan Xalq Cümhuriyyətinin dövlətçilik tariximizdə mühüm yeri var. Şərqdə ilk parlamentli respublika olan Azərbaycan Xalq Cümhuriyyəti gərgin və mürəkkəb ictimai-siyasi şəraitdə cəmi 23 ay fəaliyyət göstərsə də, onun qısa müddətdə həyata keçirdiyi tədbirlər xalqımızın tarixində silinməz iz buraxıb. Milli dövlətçilik ənənələrimizin bərpası işində böyük rol oynayıb. 1991-ci ildə Azərbaycan yenidən öz müstəqilliyinə qovuşub. Lakin 1991-93-cü illər Azərbaycanın müstəqillik tarixində durğunluq, özbaşınalıq, hakimiyyət daxili hərçmərçlik illəri kimi həkk olunub. Azərbaycan özünün əsl müstəqilliyini ümummilli lider Heydər Əliyevin qayıdışından sonra əldə edib. 1993-cü ilin iyununda xalqın təkidli tələbi ilə hakimiyyətə gələn Heydər Əliyev özü ilə bərabər Azərbaycana həqiqi müstəqillik gətirib. Bugün Azərbaycanın demokratik və iqtisadi inkişafı, hüquqi, dünyəvi dövlətin formalaşdırılması, dövlət müstəqilliyinin bəhrəsidir. Heydər Əliyev siyasi kursunu layiqincə davam etdirən Prezident İlham Əliyev xalqımızın tarixi keçmişinin öyrənilməsi kimi məsələləri daim diqqət mərkəzində saxlayır. Ulu öndərin tariximizə doğma, təəssübkeş münasibəti Prezident İlham Əliyevin də fəaliyyətində prioritet təşkil edir. Prezident İlham Əliyev tərəfindən həyata keçirilən mühüm siyasi xətt bütün konturları ilə Azərbaycanın dövlət müstəqilliyinin daha da möhkəmlənməsinə, əbədi və sarsılmaz dövlətçiliyimizin daha da qüdrətlənməsinə xidmət edir. Böyük qürur hissi ilə deyə bilərik ki, ümummilli lider Heydər Əliyev adını tarixə müstəqilliyimizin, Prezident Müzəffər Ali Baş Komandan İlham Əliyev isə torpaqlarımızın xilaskarı kimi qızıl hərflərlə yazıblar. Hazırda işğaldan azad edilmiş ərazilərdə bərpa quruculuq işləri geniş vüsət alıb. Yeni infrastruktur layihələri uğurla icra edilir. Bugün Azərbaycan dövləti qalib dövlət kimi yaşayır və bundan sonra da müzəffər xalq qalib dövlət kimi əbədi yaşayacaq. Daha sonra tədbir konsert proqramı ilə davam etdirilib. Vətənpərvərlik mövzusunda şeirlər səsləndirilib.